Koronavirusun daha bir yeni ştamı aşkarlanıb. Ümumdünya Səhiyyə Təşkilatı Cənubi Afrikada aşkarlanan yeni koronavirus ştamına Omikron adını verib. İlkin məlumatlara görə Omikron ştamı daha yüksək yoluxma riski daşıyır. Yeni ştamı artıq Cənubi Afrikada 77, Botsvanada 4, Hong Kongda 2, İsrail və Belçikada hər birində bir yoluxma faktı qeydə alınıb. Bildirilir ki, Omikron ştamı Cənubi Afrikanın bütün bölgələrində artır. Avropada yeni ştama ilk təsdiqlənmiş yoluxma Belçikada müəyyən edilib. Hadisə Noyabrın 11-də Misirdən qayıdan və 11 gün sonra simptomlarını hiss edən gənc peyvənd edilməyən bir qadında aşkarlanıb. Artıq Avropa İttifaqı Cənubi Afrikada aşkarlanan Omikron ştamı ilə bağlı 7 ölkəyə müvəqqəti səyahət qadağası tətbiq edir.